Bənzi tələbə edilən cəmiyyətin respublika şurası seçkiyəri vaxtı fəaliyyət göstərən Kurdistik tələbə edilən cəmiyyətinin varisi kimi 1992-ci ildə yenidən daxil olmuş və fəaliyyətə başlamışdır. Təşkilatımız əsasən respublikamızda tələbə edilənin müsabiqələri məşğul olur. Bu məqsəd də tələbə gənclər arasında kursa edilən tədbirləri, respublika çəkələtləri, hər iki dəndir, universitetdə yarışları keçirilir. Bununla yanaşı olaraq, biz tələbə gənclərlə yanaşı olaraq eyni zamanda son illər tələbə müəllim proses təşəriyyəti arasında, eyni zamanda təhsil sistemində işləyən kişilər arasında da bu sıra hizmət tədbirləri keçirməyə başladı. Artıq belirlendiği kimi bu şekilde artık biz her yıl May ayında ünlü dönüşlerden her yılın manada olması hasta olmuş Batasya'da yarışlar tutuyoruz. Bu günlerimiz Batasya'da yarışır değil, farklı olmuştur. Batasya'da yarışları uzmanı altında yüzler, voleybol, futbol, politikleri, şahmat, kama, nerdinden nedeni var. Bu yarışlarda dövlət təhsil müəssisələri, ali təhsil müəssisələrinin işçiləri iştirak edirlər. Bakı şəhərində fəaliyyət göstərən təhsil müəssisələrlə yanaşı, Rus Batakyada'da Naxramus Müxtarif Türk Təhsilinin Üniversitesinin müəllimləri, Lankaran şəhərindən, Gəncə şəhərindən, Kırdağ şəhərindən müəllimlərin iştirakı gözlənilir. Nə qədər iştirakçı olacaq, təxmini rəqəm var mı? Təqribən 15 universiteti gəldim deyə etmiş Ən çox maraq hansı idmanlarındadır? Əlbəttə ki, ən çox maraq futbolcudur. Və biz həmişə futbol idmanlarını Batakyadan sonunda götürürük. Çox maraq, maraqlıdır, idman yolu olduğuna görə. Gəldimlər də buna çox diqqətlə yanaşırlar, çox gəldim mübarizə şərəfində. Yəni belə dedi, hər bir idman növüdə ayrı-ayrı günlərdir. Bəli, ayrı-ayrı. Və ayrı müstəsnəsiz də var. Bu gün deməli biz start verib şahmat yarışına. Şahmat yarışından sonra qamar, nəz, tenis, voleybol və sonda futbol yarışı keçirilməsi nəzərdə tutulub. Batakyadan geçinlər may ayının 24-cündə keçiriləcək. Sonuçta qayıtlar üçün hər hansı kitabın nəzərdə tutulub? Bəli, hər idman növüdə bütün qaliblərə, 1-2-3 yerlərə hədiyələr, kuboklar və Spartakiyadanın kulunu komanda hesabında, birinci yedik bir komanda hesab, kubok istəyir. Sözləm, siz bayaq vurguladınız ki, artıq ikinci ildir bu yarışlar seçilir və ildən ilə belə deyək, sayı artırmış qıraqçıların? Bəli, sayı artırmış qıraqçıların. Yəni bu, mən qeyd elədiyim kimi, tələbə gənclər bildiyiniz kimi respublikamıza dələt edəcəklər bana çox böyük qayğı göstərir. Bütün sahələr əhatə olmuş dələt edəcəklər uzman sahəsində. Gənclərlə yanaşı, müəllimlərin də bu sahəyə cəlb olunması çox böyük yaxşı tərəfini göstərir. Ümumiyyətlə, gənclik idman, gənclik tələbə idman cəmiyyətləri nə qədər belə deyək, gənclik bir araya gəlib, nə qədər üzvünüz varsa, o maraq. Mən demək istəyirəm ki, məlumat üçün demək istəyirəm ki, respublikamızda fəaliyyət göstərən bütün ali və orta ixtisas təhsil məktəbləri ümumilikdə 100-dən artıq təhsil olaraq bizim təhsilimizdir və bir faktikdə qeyd eləmək istəyirəm ki, bizim keçirdiyimiz hər üçündə bir respublika universiadası keçirir. Bu respublika universiadasının yalnız final mərhələsində 3 milə qədər tələbə idmanı işlətdirilir. Tobi müəllim, yəni sizin üzvlərin sayına danışdıq və adında da bir gənclik tələbə var. Ya təhsilinizə nəzərdə bunu yoxlayacaq, evli bir təhsil ola bilər. Yox, bizdə ya təhsil, əsasən qoyuluşu yarışmışdır, tələbələrlə başlayırıq, yəni ona görə bir təşkilatımız hazır edəcək, amma müəllimlər, yəni müəllimlərin də yarışı keçirilir. Dünənləri orta mütəhsil məktəblərinin müəllimləri arasında təhsil nazirliyinin qərarı, nəzər təhsil işçiləri, həmkələr kitabının burada qərarı ilə şan məktəbini keçirilir. Yəni orada yarış nəticə edilir. Yəni müəllimlərimiz futbol, voleybol deyil, sosial oyunlara deyil. Sən də bildiyin qədər də nərdə? Nərdə çox qatılıyor. Siz ötən istəyib eləməncə, biz təklifdə olmuşuz, biz də sana çıxmışız. Orada çox gərgin müqadir edir. İnanırım ki, gənclər
qazmırdır. Müəllimlər arasında nəsdən bir anket edildi. İndi, indi ne deyilir? Baxmayaraq, nəsdən alaqa olaraq futbol müəllimində qazı edilir. Bəs, təsiz müəllim, özü üçün hansı müəllim maraqlıdır? Mən özüm, yeri gəlmişkən, bizim qarşıdakı dəqiqələrdə şahmatla bağlı maraqlı bir materialımız var. Çoxdan, başqa deyəsi sözünüz tədbirlərlə bağlı təşkilatı bilmək lazımdır. Tədbirlərlə bağlı onu demək istəyirəm ki, sizin təşkilatın tərəfindən il boyu tədbir çəkildik. Qut Qatakiyyatla qarşıq. Mart ayının üçündən bizdə deputat çəkilətləri qarşıdırıq. Qalik əsrində qədər qədər var artıqda. Baxıq, şahma, qama, tenis, badminton, futbol futbol meydanında yarışına başlık atıyoruz. Hal-hazırda bugün kalabalar arasında voleybol uzmanı kıza arasında. Kıza arasında sonra oğlanlar olacak. Ondan sonra demeli bu ayda bize nazarda tutuyoruz. Şimdi baktığınızda bitiriyoruz ya. Tezmiştirildir kızlar. Tabii ki ben bir məqamda soruşmak istedim. Deməli, yaş həkkindən danıştım. Mənə maraqlıdır mənimle. Demek ki, asansı yoksa gənclərlə. Əsas məqsədiniz sərgi yoktur. Qalqınızı sağlam olmasınızı çalışırız ki, gənclərdən məlumlər də tam sağlam. Yəni, hər hansı kəsirli yoksa siz 16-dan belə deyil, qalqınızı. Önüki kimlərini üzərini götürürsünüz. Təşəkkür edirəm. Həqiqətən maraqlı bir yarışlar gözləyir və təklif olunan bu yarışları və sizə də uğurlar arzulayıram.